Yasamal rayonunda gənclər arasında sağlam həyat tərzinin təbliğ olunması məqsədilə narkomaniyaya qarşı mübarizə, sağlam gələcəyin təminatı da mövzusunda seminar müşavirə keçirilib. Əvvəlcə rayon gənclərinin narkomaniyaya yox mövzusunda çəkdikləri rəqs işlərindən ibarət sərgi nümayiş etdirilib. Çıxış edənlər bildirib ki, hər birimiz bu bəlaya qarşı mübarizədə fəal olmalı, marifləndirmə işini daha da gücləndirməliyik. Gənclər bilməlidir ki, narkotikdən istifadə onların gələcəyini məhv edir. Tədbirdə dünyaca məşhur idmançılar Hacı Əliyev, Rafael Ağayev, Eduard Məmmədov qatılaraq sağlam həyat tərzi ilə bağlı çıxış edib, gəncləri idmanla aktiv məşğul olmağa səsləyiblər. Daha sonra mövzular ətrafında diskussiyalar aparılıb, iştirakçıların çoxsaylı sualları dolğun şəkildə cavablandırılıb. Tədbir Yasamal rayon icra hakimiyyətinin və rayon gənclər və idman idarəsinin təşkilatçılığı ilə keçirilib.